Ne şerefsiz buna bak. Öğrensiz ermeni əsiri. 5 nəfəri qrupu məhv eləmişik, birini yaralamışıq, əsir aparı. Yeriyə bilim. Ondan xeyli məlumat alacaq. Ha, buna bak. Məlumat bir... alacaq, o biri qruplar harada. Bu qrupların yerini təyin edin məhv eləməyin. Ne fərdi? İlanı öldürəni sürtdü yerlər. Uğraş gəlib. Səndən xeyli məlumat alacaq. Qəşə açıqlar var, uğraş. Abi açıqla burada nə gəzirsən, uğraş. Yerevanlıdır, Yerevanlıdır. Qarabağlı deyil. Məcbur getirdi. Medikadır deyil, medika. Sanitardır ya. Grup tertibinde. Bu haberliyim. Maşını getirsin burada. Gözleri görüşü komandası sanitardır burada. Yok görmüş.